xəncərlilər bir komanda şəklində fəaliyyət göstərdilər orada. Onlara sual veriləndə, zərər çəkənlərə, dırnaq zərər çəkənlərə sual verəndə hakim onlara göstəriş verirdi, yol verirdi. Çünki təzadlı idi, ifadələr heç birinə uyğundan, gəh burada belə deyirlər, gəh orada deyirlər, heç bir şeydə de, yəni, bir tutarlı dəlilləri yoxdur ki, nəsə desinlər. Məlum olur ki, bugün məhkəmədə məlum oldu ki, Malik Məhərrəm oldu, yanılmıramsa, dövlət yol polisinin inspektorudur. O hadisə zamanı, ata deyir ki, mən eşitdim, amma mən hələ onda bilmirdim nə məsələdir. O telefonla yuxarıdakılarla danışırmış ki, yəni atanı nəzərə tutaraq deyir ki, bu heç maşından düşmədi, indi nə qayıracaq? Onlar düşünürmüş ki, ən azından ata hadisə zamanı maşından düşər, ən az onlara yaxınlaşar, nəsə yaxınlaşar və bununla da nəsə ssenari qura bilərlər. Və o da çox təəssüf, yəni peşman olmuş bir halda yuxarı ilə danışıb ki, bəs o heç maşından düşmədi, indi biz niyə eləyək? Məlum məsələ ki, gəh zərər çəkənlər deyirlər ki, hadisə yerinə gediblər, orada da baxış keçiriblər, bu anı olur ki, nə ora gediblər, yazılmış bir şeyi qol çəkiblər və bugün də 3 şahid gəldi və onlar da müstəntiqin onları, yəni onlara nə verilmişsə, onları əzbər formada dedilər və Tofiq Yaqub orada onlar dedi ki, əgər kim yalan danışırsa və bəzi ifadələr işlətdi ki, əgər kim yalan danışırsa, onlar məhz bu şərəfsizdirlər və başqa ifadələr işlətdi və hətta dövlət polis idarəsində o əməliyyatçı da gəlmişdi ki, o da hadisə yerində olub və o Xan Cəbrayılovun Tofiq Yaqubu ona bint açanla cızıq atdığını, yəni ona zərbə indirdi hissəni görüb, amma Xan Cəbrayılov deyir ki, yox, ayıb deyil ki, kişiyə mən orada cəmatın içində açıb onu göstərə bilməzdim axı. Və danışanda ifadə verirlər, nəsə deyirlər, şahidlər söz üstə düşmür, deyir, yox, yalan deyərəm. Bütün ifadəni yalan danışır, amma ona utanmır, ancaq bir hissədə nəsə, yox, ona yalan deyərəm belə. Yenə həmşəki kimi çox gülünc bir yavruc və bəzən elə bir şeylər danışır ki, son şahid gəlib ifadə verir, deyir ki, o bazarda bir hadisə olandan bir 100 metr aşağıda bir paltar satırmış. O hadisəni eşidib səsini və gəlib ora, vəkillər sual verir ki, yəni nə qədər müddəti gəldi? Hamı da onu deyir ki, şahidə ki, elə hadisə olan kimi ata maşından düşüb, düşən kimi o dırnaq arası o zərə çəkənləri vurub, onlara işgəncə döyüb, eləyib, hələ hirsi soymayıb, cibindən vint açan çıxardıb, hələ vint açanla da onu zədəliyib, eləyib və hakim, vəkil sual verir ki, yəni nə qədər vaxtda siz ora getdiniz? Mən 5-6 saniyə getdim, ora çatdım, 100 metri məsafəni. O da deyir ki, yəni nə dərəcədə inandırıcı? Hakim deyir, yox, inandırıcı gəlir də. Tofiq Yaqub dedik, necə olur? Maya Yaqublunun ifadəsinə müstəntiq deyir ki, yox, bu Maya Yaqubun ifadəsi inandırıcı gəlmir. Halbuki o həqiqəti deyir, ancaq belə bir şeydə deyir ki, yox, inandırıcı gəlir də. Bu da hamısı görünür ki, hətta sonda Tofiq Yaqub dedi ki, siz gedin o yuxarıdakılarla danışın, deyin ki, dayı bəsdirin, biz utanırıq, üzümüzün əti tökülür. Biz hər gün bu qədər biabırçılığı şahidi oluruq. Növbəti prosesdə ayın 14-ünə qaldı, saat 11-ə. Növbətdə bugün əlavə olaraq 2 şahid gəlməli idi. Onlar yəqin gözləyiblər, gediblər. İndi növbəti dəfə yəqin ki, o şahidlər dindiriləcək. Cəvahir nəsə standa? Hə, Cəvahir orada Cəbrayılova rəsmən özünü məhkəmənin hakimi kimi aparır və bütün prosesdə dindirməyə, ifadə bilir, hər şey mani olur və hakim ona güldən ağır söz demir. Nə məhkəmə və vəkillər dəfələrlə vəsadət verir ki, biz ayrı-ayrı dindirməyəsiz, çünki mani olur. Burada da ərarvət bir-birinə kömək eləyir. Yoldaş Elxan Cəbrayıb çaşır, bilmir nə desin. Mən yerdən Cəvahir Cəbrayıb ona göstəriş verir. Burada belə denən, burada elə denən. Heç bir o qədər, iş o qədər bilinir ki, aydın ki, bu quramadır, uydurmadır və hər addımında çaşırlar, hər sualda çaşırlar və hətta Cəvahir Cəbrayıb və məhkəmə etiraz olaraq ki, deyir ki, mən ümumiyyətlə bu vəkillərin sualına cavab vermirəm. Onlar kim bilər ki, onlar mənə hər dəqiqə çaşdırıcı suallar verirlər, məntiqsiz suallar verirlər, mən cavab vermirəm. Başa düşmək olmur ki, bu məhkəmənin hakimi sədri Nərman Mehdiyevdir, yoxsa Cəvahir Cəbrayılovadır.